qəbul etdiniz. Təşəkkür edirik. Və arzu edirik həmişə evinizdə bax belə xoş ovqatla, gözəl əhval ruhiyyə ilə yeni illər qeyd eləyəsiniz. Xoş gəlmişsiniz. Bu bayram günlərini insan həmişə istəyir ki, istədiyi insanlarla, istədiyi dostlarla keçirsin. Ki, gələn ilə daha şən əhval ruhiyyədə keçək. Ona görə də çox istədim ki, sizinlə bərabər bu yeni ili qarşılayaq. Təşəkkürlər. Düşünürəm ki, hər birimizə düşərli olacaq. Maraqlıdır, Aşıq Samirə yeni ili necə qeyd etməyi sevir? Yeni il deyiləndə ümumiyyətcə həmən bir nağıl aləmi, nağıllar aləmi insanın təsəvvüründə yaranır. Çünki uşaqlığımızdan elə yeni ili möcüzəvi Şaxta babayla, qar qızla, öz-özünə işıqlanan yolkalarla təsəvvür edirik. Yeni ili ona görə bu xatirələrlə yadımızda qalıb deyə, keçirəndə də istəyirəm ki, yeni ili keçirəndə çox təsadüfi sevinclərlə keçirdək. İstər gələn qonaqlarımız çox maraqlı olsun, çox maraqlı ab-hav olsun. Ümumiyyətcə, bütün bayramlarda sevindirmək gözəl bir hissdir. Sevinmək də, sevindirmək də. Amma məhz yeni ildə uşaqlarımızı o sürprizlərlə sevindirmək, o möcüzələrə inandırmaq, nağıllar aləmini yaşatmaq, bunları eləyəndə çox maraqlı olur. Uşaqlıqdan Xəzər mənzərəsi ilə böyüyən Samirəni bura əbəs yerə gətirməmişik. Biz hazırda Suraxanı Gəmi Muzeyindəyik. Bakının ən gözəl məkanlarından biridir. Biz burada olanda da gördük ki, Samirə nə qədər insan gəlir bura baxmağa. Və təsadüfən öyrəndik ki, sənin də dostlarınla ən çox gəldiyin, sevdiyin məkanlardan biriymiş bura. Bəli. Ürəyimiz düzüymüş. Bəli, bəli. Sağ olun ki, mənim elə sevimli məkanıma mənə bir daha gətirdiniz. Buranı çox sevirəm. Çünki tam dənizin qoynunda olursan və Xəzərin o gözəlliyi, o ləpələrin səsi, o qoxusu, bəli, o duzlu suyun spesifik qoxusu var. O uşaqlığı, hər dəfə gələndə hər dəfə o uşaqlığı bir də yaşayıram və əlbəttə ki, mənzərə, gözəllik, Bakının onsuz da hər küncü, hər bucağı bir başqa gözəllikdir. Amma Bakıda da böyüdüyüm üçün, Xəzərin qoxusu ilə böyüdüyüm üçün Xəzəri daha çox sevirəm. Səhərlər yürüşə çıxıram. Gün ərzində o əhval ruhiyyə yaxşı olmağı üçün, həm əlbəttə ki, sağlamlığımız üçün, gümrahlığımız üçün çıxıram. Və hərdən paylaşımlar da eləyirəm və nəğmələr oxuyaraq məndən asılı quşlar, o təbiət məni dilə gətirdir. Elə indi də istəyirəm ki, bir zümzümə eləyək. Bax, necə göy Xəzərin ləpələnir, hər axşam sularına nur çilənir. Bax, necə göy Xəzərin ləpələnir, hər axşam sularına nur çilənir. Maraqlıdır, bax, ən yadda qalan yeni iliniz hansı olub? Ən yadda qalan yeni ilim bir az daha böyük yaşlarımda artıq uşaqlarımla keçirdiyimiz yeni illərdir. Biz uşaqlıq dövründə yeni il şənlikləri, məhz uşaqlar üçün hazırlanan yeni il şənliklərində çox olurduq deyə istəyirdim ki, onu bir daha uşaqlarımla bərabər də yaşayım. Çünki o şənliklərdə özün bir daha uşaqlaşırsan. Uşaqlarımızla bir yerdə getmişdik, ailəli. Moskvada yeni il keçirtmişdik və orada o Kremlin ətrafında keçirtmək, orada o yolka şənlikləri, sır saatın səsi, bəli. Yəni ki, ən maraqlı mənim üçün o yeni il oldu. Çünki məhz hər bayramı öz məkanında qeyd edəndə də lap maraqlı olur. Onlar çünki özünə məxsus tərzdə keçirirlər. Rus şəhərcikləri. Bəli, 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 o yarmarkalar falan. Hələ onda bizdə bu yarmarkalar falan yox idi. Çünki mən danışıram, harası bir 15 il bundan qabaq, yəni lap uşaqlıq xırda olandı. Amma nə yaxşı ki, artıq bizdə var, daha heç ara getməyə ehtiyacımız yoxdur. Bəs maraqlıdır, uşaqlıqda ən çox harada qeyd edirdiniz yeni ili?
Uşaqlıqda da elə evdə qeyd eləmişik. Həmişə qohum əqrəbələr yığışmışıq. Ya bizim evdə, ya digər qohumların evində, doğmaların evində qeyd eləmişik. Ümumiyyətcə, bayramların ən sevdiyim xüsusiyyəti odur ki, hər kəs bir yerə toplaşır. Sanki bir bəhanədir toplaşmaq üçün. Hətta bir tamaşamız var bizim Azərbaycanımızın televiziya tamaşası. Yaşıl eynəkli adam. Çünki başqa vaxt qohumlar bir yerə yığılmır. Bayram bəhanələri yaxşıdır ki, hər kəs bir yerə toplaşır, hər kəs bir bölüşür. Bir də yeni il ona görə sevirəm ki, səhərə qədər hamı bir yerdə oturur. Ən sevdiyim məqamlardan biri o idi ki, bayramı həvəslə gözləyirdim ki, onda indiki qədər bu karnaval geyimləri, seçimlər yox idi, ümumiyyətcə heç yox idi demək olar ki. Anam xüsusilə hazırlayırdı, ətək özü tikirdi əliylə və onun kənarlarını belə bəziyirdi o zərlərindən. Sonra yolka bu oyuncaqlarını sındırırdı, belə xırda-xırda şişə qırıqları kimi olurdu və onu da kardondan bir tac düzəldirdi. O tacın üstünə yapışdırırdı, par-par yanırdıq da, elə özümüzdə bir qar dənəciyinə bənzirdik sanki, pambıqlarla falan yapışdırırdıq. Bir də özümüz onda məktəbdə də, evdə də xüsusi rəngli kağızlardan kəsib düzəldirdik bəzək üçün cürbəcür formalardan. Hələ onda saz ifa eləmirdim, yəni səhnələrə çıxmırdım. Yalnız baxça, məktəb şənliklərində çıxırdım səhnədə. Amma elə onda da aktiv idim deyə. Həm aparıcı, həm mahnı oxumaq falan aparıcı. Özlə əsas rolları da öz üzərimə götürməyə çalışırdım ki, seçilim. Çünki çox sevirdim səhnəni. Ona görə də istəyirdim ki, paltarım da ən gözəlindən olsun. Və əlbəttə ki, valideynlərim sağ olsun, həmişə də onu çalışıblar elə. Yuxusuz gecələri ilə. Suraxanı Gəmi Muzeyi də mənə elə gəlir ki, dünyadakı maraqlı məkanlardan biri hesab oluna bilər. Bax, sən çox ölkə gəzmişsən, sazınla bərabər dünyanın demək olar ki, əksər ölkələrində səyahətdə olmuşsan. İnanırsan, bu gəmiyə gələndə, mən uşaqlıq illərimdə yadıma düşdüm, muzeyi xüsusən də gəzəndə. Elə məhz Dövlət Televiziyası ilə, o vaxtı biz balaca uşaq olanda mərhum aktyorumuz Ələkbər Əmi deyirdi. Ələkbər Əminin bir verilişi var idi uşaqlar üçün, hər birimiz bir çiçək. Bizi uşaqları yığmışdılar, düz Krasnomorskə getmişdik, gəmidə bizi hamımızı, çəkilişlər də gəmidə gedirdi, çox maraqlı bir tamaşa kimi veriliş çəkmişlər. Elə yeri gəlmişkən bayram efiri, səhv eləmirəmsə o da yeni il efiri olacaq, indi bilməm, hər halda fondda tapılsaq yaxşı olardı. Sanki o uşaqlıq illərimə getdim, gəldim, ümumiyyətcə gəmi ilə səyahəti onda bizə də maraqlıydı. Qorxmamışdın gəmidə Hər şey gedirdik, bizi də yığıb-yığışdıra bilmirdilər uşağı, hər şey maraq göstərirdi ki, burada nədir, orada. İndi baxıram buralara, sanki o təzdən o illəri yaşayıram. Yenə də Dövlət Televiziyamız. Samirə, biz burada səninlə bərabər 30 il öncəyə qayıtdıq, sənin gəmi səyahətini yada saldıq. Bəli. Və mən bilmək istəyərdim ki, əgər yenə də belə bir imkan yaransa, istəyərsənmi gəmi ilə səyahətə çıxasan? Oy, böyük məmuniyyətlə. Çox böyük məmuniyyətlə istəyərdim ki, gəmi ilə səyahətə çıxım və bir neçə ölkələri gəzim. İnanım ki, heç o düşüm, o ölkəni, o şəhəri gəzim yox. O məhz dənizdə səyahət eləmək, qismət olsun təki. Arzumuzu tuturuq və düyməni basırıq. Aha, nə maraqlı. Getdik. 2023-cü ildə kruizə. Maraqlıdır, bax, sazla ilk tanışlıq necə oldu, saza məhəbbət hardan yarandı? Mən baxmayaraq ki, Bakı şəhərində anadan olmuşam, Bakı şəhərində böyümüşəm. Yalnız yaydan yaya tətillər üçün rayona gedirdik. Valideynlərim hər ikisi Tovuz rayonundandı. Niyə məhz rayonu vurğuluyuram? Çünki Tovuz tərəfdə saza, sözə çox bağlılıq var. Necə deyərlər, hər evdən bir sazı var. Hər kəsin demək olar ki, bir sazı var. Saz çalıb oxumasa da ən azı bir şairliyi var, o ruh var bizdə.
Ona görə də yayda da, o tətillərdə gedəndə, hər məclislərdə, özümüzün ailə məclislərimizə həmişə aşıq gətirərdilər, həmişə aşığı dinləyərdilər. Heç məclis olmasa da gündəlik, o zaman Azərbaycan radiosunda da xüsusi proqramlar var idi ki, aşıqlar oxuyurdu. O saatı həsrətlə gözləyirdi mənim valideynlərim. Elə rayonda olanda babam, nənəm də onlar da həmişə onu xüsusi qulaq asırdılar o proqrama. Və o qədər ki, bu qulaq doldu bu aşıq musiqisinə və mənə maraqlı gəlir ki, tək özü necə çalır, oxuyur, müşahidə yox. Düzdür, çox başa düşmürdüm, çünki sözlər çox dərin mənalı sözlər olur da aşıq sənətində o ifa istifadə olunan şeiriyyat. Amma nəğmə olaraq, ifa olaraq alət həmişə maraqlı gəlirdi. Və səhnəni sevdiyim üçün bir də bu müəllimələrim, valideynlərimə məsləhət gördülər ki, yaxşı olardı ki, bu musiqiyə getsin. O zaman da elə bayaq qeyd elədiyiz. Axı biz bu məktəblər arası yarışmalar, tədbirlər, yəni şagirdlər bəli, tək təhsil yönəlimində deyil, bir də bir müxtəlif bacarıqları üzrə də fəaliyyət göstərirdilər, bizi bir hazırlayırdılar. Hərə bir ixtisas üzrə, sahə üzrə. Hərbi sahəyə qədər bəli, yarışlarda iştirak edirdik. Bəli, o tədbirlərdən görünən istedadıma görə məsləhət gördülər ki, mən elə bu yolda fəaliyyət göstərim. Və valideynlərim də fikirləşdilər, qarmona mı getsin, piyaninaya mı? Fikirləşdilər ki, yox, elə saza getsin. Saza da gedəndə ilk əvvəllər mənim üçün ağır gəldi. Çünki ağır musiqilər də düşündürən musiqilərdir. Biraz, uşağın yaşından biraz böyükdür. Bəli, bəli, çox böyük. Və o mənim demək olur ki, uşaqlıq məlimdən aldı. Çünki tez böyüdü. Və həyətdə dostlarla oynamağa vaxt zaman az qaldı, demək olar ki, qalmadı. Çünki dərsdən gəlirdi evə həmən dərsləri hazırlamaq və ya həmən gedirdim musiqiyə. Gələn kimi onu da məşq edirdim və sonra tədbirlər daha çox aldı və belə-belə. Yəni, sazla əvvəl biraz sevindim başlayanda, sonra biraz arada istədim, bəlkə getməyim, uzaqlaşıram hər kəsdən. Bir də bəzən görürdüm, hətta məktəbdə tədbir olurdu. Mən orada ola bilmirdim, başqa tədbirdə olurdum. Darıxırdı, fikrim qalırdı ki, sinif yoldaşlarım bayram qeydirlər, amma mən yox. Amma get-gedə bu uğurlar əldə elədikcə, o getdiyim yarışlarda, getdiyim tədbirlərdə, o tərifnamələr, o nə bilim, qalibiyyətlər, onları əldə elədikcə artıq adam sevilir axı məktəbdə də xüsusi sənə diqqət olur, xüsusi seçilirsən. Bəli, yeni əhatə dairəsi, o təriflər, düzü tənqidlər də olurdu. Bunlar artıq məni sənətə daha çox bağladı və bir yerdə böyüməyə başladıq. Samirə, sevdiyin bu sənətin sənə qazandırdıqları çoxdur, yoxsa itirdikləri? Düşünürəm ki, qazandırdıqları daha çoxdur. İtirdiyim yalnız uşaqlığım oldu, bayaq da onu qeyd elədim. Uşaqlığımı doyunca yaşaya bilmədim, çünki hər zaman üzərində işləmək, işləmək, yenə də işləmək. Lakin daha sonraki illərimizdə əlbəttə ki, yeni ətraf, dostlar, böyük sənətkarlarla tanışlıq, dahilərlə, görkəmli şəxsiyyətlərlə tanışlıqlar, münasibətlər. Bir var onları kitabda oxuyurduq, efirdə görürdük, amma yaxın münasibətlər, onlardan hansısa tövsiyələri eşitmək, nələrisə öyrənmək və əlbəttə ki, bu həyatda özünə məxsus bir yer tutmaq üçün eləcə də ən çox qazandığım odur ki, xalqımıza milli mənəvi dəyərimiz olan aşıq sənətinə faydalı olmağa çalışdım və az da olsa bir faydam var. Bugün də həm də pedaqoqam, aşıq sənətini tədris etməyim, gənc nəsil yetişdirməyim. Bu sənəti bizə ötürülən bu əmanəti gələcək nəsilə olduğu kimi ötürmək və onun qorunmasında da bir rol oynamağım mənim üçün çox böyük şərəfdir. Yeni ildən, 2023-cü ildən nə gözləyirsən? Son yeni illərimiz ümumiyyətcə bizi çox sevindirdi. Bildiyiniz kimi elə yeni il ərəfəsinə yaxın, astanasına yaxın idi biz zəfər qazananda. Bu ildən gözlədiyim də odur ki, əvvəla qoy həmişə qalib xalq olaraq hər evdə, hər obada, hər kəs üçün ruzu bərəkət arzu edirəm.
Gəlsin. Gəlir. Artıq yeni il gəlir. Doğrudan da şəhərimizdə möhtəşəm bayram əhval-ruhiyyəsi yaşanır. İnanırsınız, ildən ilə ki bu gözəlliklər artır. Bu fərqli-fərqli bayram tədbirləri, bayram aparavaları, ənənələr yaranır. Həqiqətən də heç yerə getməyə ehtiyac yoxdur. Elə öz ölkəmizdə, öz şəhərimizdə bayram günlərini keçirmək ən gözəlidir. Həmişə qısqançlıqla yanaşırdım ki, bəs bizdə niyə olmasın da? Amma artıq bu neçə illərdir ki, bizdə də yaranıb, həm yeni ildə, həm Novruz bayramında. Hər dəfə də bəli, hər ilə bir fərqlik olur, bir başqa cür canlanma olur. O da daha gözəl olur. Mən uşaqlarla çıxanda, uşaqlar mənə tamaşa edir ki, sən necə əylənirsən? Bizimi gətirmişsən əylənməyə, yoxsa özümü əylənirsən? Yəni o dərəcə, deyirəm də, yeni ilə bu havası insanın özünü bir uşaqlıq illərinə aparır. İnsan uşaqlaşır. Soyuq əllər, isti ürəklərin bir tərəfi də yönü xoşuma gəlir. Yığılan maddi vəsait xeyirxahlıq üçün. Bəli, xeyriyyəyə sərf olunur. Sərf olunur. Bu da bizim bir fərqliliyimizdir. Bu da bizim xalqımıza məxsus bir ənənədir həqiqətən də ki, həmişə bayramı tək eləmərik. Çalışarıq ki, bütün ətrafımızda o bayram ruhu olsun. Həmişə belə coşqulu həyat sürək. Sevinmək, toy bayramlar, zəfərlər, qələbələr çox yaraşır. Daima belə olaq. Yolkamızı bəzənir. Yolkaya artıq o gözəl ağaca yaxınlaşırıq. Par-par parıldıyır. Şam ağacımız. Bu bayram o qədər o həmrəylik günümüz. Həqiqətən bu bayramlarda hiss olunur. Çünki bütün dünyada yaşayan azərbaycanlılar, demək olar ki, hər kəs gəlir bura öz doğmalarının yanına, öz vətənində bayram keçirtməyə. Bu da bir həmrəylikdir. Yeni ildə hamımız adət etmişik ki, bir neçə gün evdə olacaq və gözəl filmlərimizdən izləyəcək evdə. Maraqlıdır, sizin ən sevdiyiniz film hansı filmdir? Bayram günlərində əlbəttə ki, ən çox komediya janrında olan filmlərə adam baxır. Təəssüflər olsun ki, bizim yeni illə bağlı olan filmlərimiz bir o qədər deyil, çox ehtiyacımız var əslində, yaxşı olardı ki, çəkilsin. Amma tamaşalarımız var, bayaq qeyd elədik, yaşlı eynəkli adam tamaşasına baxırıq. Amma yenə də burada gəlirəm. Özünküdür deyə Bəyin Oğranması filmində çox sevirəm aşığın gəlişi, o toyun bir yaxşı vaxtında bir aşıq gəlir. Orada mərhum aşığımız Aşıq Rıza Qobustanlı təşrif buyurur və axır. Nazlı bahar qucağında səhərlər, sərin-sərinə səyirlər gözəldir. O nəğməli deyil, o vaxtdan elə yaddaşıma həkk olunub və bugün də repertuarımda səsləndirirəm. Bəyin Oğranması. Ay bir iş, gəl çox nə hardik, bax, bax. Biz evində deyilək ki, nə oluyor bunlar? Əşi, yaratmazsan. Öl bir işə bu, lazım da yaratmaz bu. Yuxulama. Salam. Sağ ol. Bugünkü verilişimiz də yaşanan bir keçmiş oldu. Çalışın ki, gələcəyə xoş xatirələrlə qədəm qoyasız. Necə deyərlər? Sevinç, sevinç gətirər.